Sabirabad rayon sakini Qəşəm Hüseynov idarə etdiyi Vaz 2106 markalı avtomobillə keçiddə hərəkətdə olarkən manevr teplovozunun qarşısına çıxıb. Qəza nəticəsində minik maşının sürücüsü ağır xəsarət alıb. O, Saatlı rayon mərkəzi xəstəxanasına aparılarkən yoldaca dünyasını dəyişib. 11 fevral saat 10 radələrində Saatlı mərkəzi rayon xəstəxanasına təcili yardım maşını ilə bir avtoqaza nəticəsində travma almış xəstəni ölü vəziyyətdə gətiriblər bizim şöbəyə. Orada biz müayinə eləyəndən sonra gördük ki, həqiqətən də vəfat edib, göndərdik morqa. Faktla bağlı araşdırma aparılır. Aydın Yavərzadə, İlkiz Abdurrahmanov, Dünya TV.